لم أخطئ بدربي لبيتك جئت يا الله أتيت بثقل ذنبي. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. اللهم صل على محمد وآل محمد وأجل فرجهم. Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Sizləri Hikmət Qapısı verilişindən salamlayırıq. İnna lillah və inna iləyhi raciun. Allahdan gəldik və ona tərəf də qayıdacaq. Bildiyiniz kimi bu günləri Hizbullahın Allah ordusunun baş komandiri Seyid Həsən Nəsrullah zalım Siyonist rejimi tərəfindən şəhadətə çatdırılmışdır. Bu acı xəbərlə, bu müsibətlə bağlı siz əziz müsəlmanlara başsağlığı verdik. Seyid Həsən Nəsrullahın bu acı xəbəri onun dostlarını, onu sevənləri həqiqətən də böyük bir dərdə, kədərə düçar elədi. Amma bunun əksi olaraq onun düşmənləri, bəzi münafiq və fasiq müsəlmanlar isə bu xəbəri eşidərək sevinir və bayram edirlər. Necə ki, 1400 il bundan qabaq Hüseyn ibn Əli əleyhissəlamın şəhadəti ilə eşidən kimi Yezid və onun ətrafı sevinərək bayram etdilər. Bu cür Yezid xisləti insanlar Seyid Həsənin şəhadətini eşidərək sevinir və bayram edirlər. Bu cür xislətli, bu cür məlun insanlar 1400 il keçməsinə baxmayaraq, Yezid xislətli insanlar bu gündə mövcuddurlar. Allaha ant veririk, İzzət-i Cəlalına xatir, haqq ordusunu, Allah ordusunu daim qalib eləsin, Allah zalimlara lənət eləsin. Hörmətli izləyicilər, bugünkü mövzumuz Qur'an-ı Kerimdə insanşünaslıq haqqında olacaq. Hörmətli qonağımız inşallah bu barədə ətraflı məlumatlar verəcək, gözəl söhbətlər edəcək. Studiyamızın qonağını təqdim etməzdən öncə bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, suallarınızı bizi izlədiyiniz platformaların direkt və rəylər bölməsinə və ekranda gördüyünüz WhatsApp nömrəsinə ünvanlaya bilərsiniz. Verilişimizin bugünkü qonağı Cənab Hoccatul İslam Muhammed Baqir Sahibərdir. Salam aleykum üstad, axşamınız xeyir olsun. Bu acı xəbərlə Seyidin şəhadət münasibəti ilə sizə də başsağlığı veririk. Aleykum salam və rəhmətullah. Mən də əziz izləyicilərə salam ərz edirəm və bu ağır müsibəti təsdiyyət deyirəm. Bir mücahid ki, zalimə qarşı, zülmə qarşı illər boyu cihad edibdi. İllər boyu sehyonismə qarşı mübarizə edibdi. Və axırda şəhadət ilə dünyasını dəyişibdi. Bu şəhadət ona iftixardı, bizlərə də ağır müsibətdir. Hər halda Əhl-i Beyt məktəbindəkilər Allah yolunda şəhadətdən qorxmazlar. Hamandı ki, İmam Səccad əleyhissalam buyurdu, İbn-i Ziyadə, sən məni ölümlə qorxudusan, ətuhəddüduni bil qətl, bil mout. Bilmirsən, biz Allah yolunda ölüm, Allah yolunda şəhadət bizim fəxrimizdir, tacımızdır. Bu ağır musibəti bütün müsəlmanlara, möminlərə, bütün azadələrə, bütün zalimlərə, zülmlərinə qarşı mübarizə edənlərə, onlar ki, mübarizə edirlər zalimlərlə, onların zülmlərinə onlara təsdiyyət deyirəm. İnşallah. Çox sağ ol, üstad. Allah razı olsun. Biz də bir daha sizə minnətdarlığımızı bildik ki, təşəkkür edirik, dəvətimizi qəbul edib, zəhmət çəkib gəlmişsiniz. Allah razı olsun sizdən. Allah sizi salamat eləsin inşallah. Üstad, zəhmət olmasa bizə bu Qur'an-ı Kerimdəki insan şulaslıqdır mövzumuz. Qur'an-ı Kerimdə Allah-u Teala müxtəlif mövzularda bəhslər edibdir.
Biz bilmək istəyirik ki, Allah Teala Qur'an-ı Kerimdə insanşünaslığa nə qədər toxunur və nə qədər əhəmiyyət verilir. Bu barədə zəhmət olmasa danışardınız, həm biz, həm də ki, dəyərli izləyicilərimiz faydalanardı. Qur'anın ən ana mövzusu insanın hidayətidir. Qur'an nə fizika kitabıdır, nə kimya kitabıdır, nə tarix kitabıdır, nə ədəbiyyat kitabıdır. Quran insan hidayət üçündür. Ona görə insan hidayətinə lazım olan mövzular Quranda vardır. O mövzular üçün insan o mövzuları bilməlidir ta hidayət tapsın. Onlardan biri Allahdır. İnsan istəsə hidayət tapsın, yolunu dünyada görsün, nə cür yaşamalıdır, cəhət tanıya, Allahı var, bu Allahla insanın rabitəsi nə cürdür, Allah insanı nə cür yaradıbdır və s. bəhsidir. Allah şinaslıq özü bir mövzulardandır, insan hidayəti. Ahirət şinaslıqdır, insan aləmləri tanıya, insan əbədi bir varlıqdır, ölümlə qutulmur. Belə deyir ki, ölüm yəni son, ölüm yəni dünya dəyişmə. Ona görə bunları tanımalıdır. O cümlədən ki, Qur'an ona əhəmiyyət veribdir, insanın özünü özünə tanıtdırmaqdır. Kim insan tanısın, hansı sərmayələri var, tanısın bu insanda fitrət var ya, yoxdur. Bu mövzu, insan mövzuları, neçə cəhətdən əhəmiyyət var? Bir, İnsan özünü tanımasa, əxlaqi dəyərlər insanda yüklənməz. Çünki özünü tanımalıdır, ta, mənfi dəyərləri, müsbət dəyərlərdən ayıra bilsin. Özünü tanısa, özünü necə yaşamağa proqram özünə uyğun, öz tələbatına uyğun tənzim eləyər. Və s. bəhslər ki, Quranda müxtəlif bu sahədə gəlibdir. Bəs, Üstad, Quran-ı Kerimdə insan şünaslıq mövzusunda hansı mövzulara toxunulubdur? Məsələn, Allah-u Teala buyurdu, çox mövzulara ki, toxunulub, işarə olub. Bəs insan şünaslığın özündə hansı mövzulara toxunulub? Bu özü də bir, şayət bir 100 dənə mövzu, ana mövzu insan şünaslıqda Quranda var ki, mən bəhsini ərz edirəm. Baxın, insan aya təhsə cismidir ya cismidən əlavə ruhu da var. Bu özü bir dənə insan şünaslıq mövzusudur. Bəli, bəli. Əgər desək insan fəqət cismidir, bədəndir, bir növ ondan yanaşarıq. Desək insan yox, bədəndən əlavə ruhu da var, davam tapar. Bu ruh nədir, ruhun qidası nədir, ruh nə cür böyüyər, baləcələşər, bədən necə, nə cür inkişaf eləyər, geri qalar, ruhda da cür bəhsilər yaranar. Pəs bir ana mövzusasən budur ki, insanın bədənindən əlavə, Quran deyir, ruhu da var. Sonra ruhun bəzi həqiqətlərindən danışır. Yəsəluna çənin ruh, qolir ruhu mən əmri Rəbbi. Səndən soruşarlar ruhdan, deyir, ruh əmr aləmindəndir, xəlq aləmindəndir, Quran, bunlar terminlərdir Quranın. Quran deyir, iki də aləm var. Bir xəlq, bir əmr. Xəlq yəni tədrici yaranan. Bəzi varlıqlar var, tədricən yaranır. Məsələn, insan 9 ayda olar bədəni. İnsan. Sonra dünyaya gələr. Ya bir tuxum, bir prosesdən sonra olar bir məsələn, fidan, onlar cücərər, gələr üzə. Bu tədrici yaranışdır. Buna deyirlər xəlq. Bir yaranış da var, ani yaranışdır. Xəlq deyil. İnnəmə əmruhu izə əradə şeyənin yəqulə ləhu kun fəyəkun. Kun fəyəkun yaranış əmruhudur. Xəlquhu deyil. Pəs bir xəlq yaranışı var, bir əmr yaranışı var. Quran deyir, ruh Əmr yaranışındandır, xəlq yaranışından deyil. Yəni, kun fəyəkuna qoyun. Öcür yaranıb, nə 9 ayda, bir anda. Ona görə Quranın ifadəsi budur, nəfəxtu, üfürdüm. Üfürdüm bu mənada ki, Allah üfürdü. Üfürdüm, yəni bir anda yarandı, kun fəyəkunla yarandı. Ayrı kəlmə daha üfürməkdən yaxın bu mənaya yoxdur. Ona görə bu bir mövzudur. Quran ruh barəsində danışır, çiburur ruh. Yəsəlun ruh. Səndən soruşadlar ruhdan. Qulur ruhu min əmr Rəbbi. Bu, bəzi tərcümələr səhv tərcümə ediblər. Ki, elə bir cavab veriblər ki, de onlara ki, ruh mənə aid deyil.
Belə ruh sizə aid deyil, ruh Allaha aid işdir. Yəni, elə bir Allah suallarına cavab verməyib, öcür deyil. Allah burada suala cavab veribdir. Deyir, səndən ruhdan soruşarlar, bir ruh əmridəndir. Rəbbinin əmrindəndir, xəlqdən deyil. Çün əmrin mənasını bilsələr Quranda, bilinər ki, əmr burada, yəni Rəbbə aid iş deyil, əmr aləminə aid işdir. Yəni, ani yaranışdır. Ari yaranışdır. Hər halda ruhun, bir mövzu budur. Bəli. Ruhun özünün mövzusu. İkinci mövzu fitrət mövzusudur. Bu ruhun içində bir aya fitrət var ya, yoxdur. Baxın, bizim maddi varlıqlarda bir cür fitrət yoxdur. Bir cansız varlıqlar var, bəli, onlarda xasiyyət var. Məsələn, deyək ki, dəmirdə bir xasiyyət var, biz, misdə bir xasiyyət var. Canlı varlıqlarda da, heyvanda da qərizədir. Yəni, onun quruluşunda bir bir növ xasiyyətdir, amma bundan bir yerdə ki, o bir zərədə şuuru var, bir zərədə o bu hissiyyatı vardır, duyğusu vardır. Amma insanda bir ayrı bir şey də var. Ki, adına Allah deyir, fitrət. Nə xasiyyət qədəri deyil, qərizə qədəri deyil. Fitrətdir. Fərqi nədir? Fərqi nədir? Qərizə aktivdir öz zamanında. Xasiyyət dəmişə vardır. Qərizə də öz vaxtı gələndə, saati gələndə aktivdir. Fitrət fidandır. Fidan yəni xutxumdur, istedaddır. O gərək insanın öz tərəfindən becərilə. İnsanın öz tərəfindən bu fidan yetişilə tanı ola, ağac ola. Qərizə ilə öz-özünə ağac olar. Yəni, insan öz-özünə acalar. Lazım da insana təlim verəsən ki, acal, ya becər desən biləsin, hissiyyat yaradasan ki, sən acal. İstəsən də istəməsən də bu olmalıdır. O hiss gələcəkdir. Qərizə o bir hissidir ki, öz zamanında, vaxtı, saatında gələcəkdir. Amma fitrət özü də, fitrət var. Gərək o aktivləşdirəsən, ta inkişaf eləyə, ta üzə gələ. Tuxumdur, istedaddır. Bu bir boğzudur Quranda, fitrət var. Bu fitrətin içində nələr vardır? Quranda insanın iradə bəhsi var. Aya insan ixtiyara malikdir, ya yox? Əli bağlıdır insanın. Taliyi yazılıbdır. Ya yox, insan öz taliyini özü yazır. İnnəmə ta'irukum məkum ənzəkkirtum. Sizin taliyi öz-özündəndir. Əgər xatırlasınız öz-özü, qeyissiz öz-özə baxsınız, görəsiniz ki, sizin taliyiz özünüz bərpa eləyirsiniz. Nəinki icbardır. Bəli, bu bəhsilər Quranda var, ixtiyar bəhsi var. Bəli. Ondan sonra bəhsilərdən biri Quranda insan hansı manilər insanın çıxa bilər, insan fitrətini dirçətənməsin. Hansı manilər onlar insan içərisini fidan qədər saxlasın. Saxlasın heç, bəzən yandırsın, bəzən zəifləssin, bəzən geri saxlasın. Hansı amillər vardır insanı inkişaf elətdirər, dirçəldə bilər. Ona görə bu fitrət böyük bir sərmayədir insanda. Böyük bir maldır, ayrı yerdə yoxdur. Quran, buru insanda bir nur var, ayrı varlıqlarda yoxdur. İnsanda Allah bir nur qoyub içində. Yəni, bu, sırf insanlara aid olan bir məsələ. Və nəfsin və ma səvvaha fəəlhəməha fücuraha və təqvaha. And olsun ruha. Nəfs, yəni ruh. Və ma səvvaha, and olsun Allaha. O Allah ki, bu ruhi normal halda, tamamı cihazlara lazım olanı onda qərar veribdir. Təsfiyə, yəni sən bir evi o işə uyğun hazırlayasən, ona deyirlər təsfiyyə. İndi məsələn, buranı sən istəyirsən, mətbəx eləyəsən. Mətbəxə uyğun gərək burada hazırlıq görəsən. İstəyirsən buranı yox, mətbəx eləməyəsən, kitabxan eləyəsən. Ayrı cihazlar. İnsanın məqsədinə uyğun Allah insanda cihazlar qoyubdur. Ona deyirlər təsfiyyə. Nə lazımdır tələbatına? And olsun ruha və o Allaha ki, insana ruhuna təsfiyyə qoyubdur. Təsfiyyə nəyiniyibdir ruha? Davamında deyil, nəyiniyibdir. Alimlər, təfsirçilər bunlar vav təfsiridir, yəni izah eləyir. Təsfiyyə nə deməkdir? Və nəfsim və masəm, və fəəlhəmə, bu fa görsəli, bəs,
bu insana Allah pislik ve yaxçılığı ilham edibdir. Yani ya, insanda bu fitreten artık var. İçerisinde pisliği başa düşmek, yaxçılığı başa düşmek var. Bəli. Bu bir, başa düşmek seviyesinde. İki, pisliğe kaçış, yaxşılığa meyil, bu da vardır. Həm iki istiqamətdə insanın fitrəti var. Aha. Bir düşüncə istiqamətində, bir meyil və yönəlmə istiqamətində. Bu nur heç yerdə yoxdur. Duvarda bir cür bir şey yoxdur. Heyvanda bir cür bir şey yoxdur. Daşda bir cür bir şey yoxdur. İnsandadır və nəfsin fəəlhəməha, fucuraha və təqva. İnsan nurla yaranıb. İnsan bir içərisində bir sərmayə ilə yaranıb. Amma təəssüflər ki, insan bəzən bu sərmayəni yandırar, xəsarətə düşər. Bəzən bu o ziyana düşər. Bəzən bu sərmayəni inkişaf elətdirər, onda rüşd eləyər, inkişaf eləyər, kamilləşər. Ona görə bir bəhsi də Quranın insan şinaslıq bəhsində insanın bu xəsarət bəhsidir, ziyan bəhsidir və inkişaf bəhsidir. Aha, çox gözəl. Deməli, dostlar, buyurduğunuz kimi bu nur ki qeyd edirsiniz, sırf yəni yaradılışın məxluqatı sırf insana məxsusdur. Bəli. Yəni hətta belə deyək də mələklərdə bəs necə, onlarda da var ya. Yox, onlarda bu forma yoxdur. Bəli, onlarda ki tək belə deyək nəfs olmadığına görə. Onlarda inkişaf mənası yoxdur. Quran buyurur ki, və mə minna illə və ləhu məqamun məlum. Mələklərdən belənçə bir cümlə var. Deyir, bizim məqamımız məlumdur hamımızın. Yəni hərəmiz nəyi xocur yaranmış? Aslan bir termin işlətdim. Əmr aləmi. Bəli, bəli. Mələklərin hamısı əmr aləmindəndir. Yəni kun fə yakuna nə cür yaranıblar? Bəli, bəli. Nə səviyyələr var, o cür yaranıblar. İnsan bir varlıqdır ki, eləyə bilər yensin aşağıya, eləyə bilər çıxsın yuxarı. Və tinə və zeytun, və tur sinin. Sonra da ləqəd xələqnə l-insanə fi əhsəni təqvim summərədədnahu əsfə. Deyiz, bir insanı ən gözəl formada yaratmışıq. Sonra bu insanı yendiririk aşağıya. Yəni, öz əməlləri ilə insanda bir nə oldu ki, eləyə bilər özünü yendirsin aşağıya, geriləşdirsin, elə bilər özünü inkişaf elətdirsin, aparsın. Mələk o cür deyil. Mələk nədir o deyil? Mələk bir paçdır o səviyyədə. Amma insan eləyə bilər paçlığı özündə yıxsın, eləyə bilər ayrılığı da özündə yıxsın. Çox gözəlsə, deməli onda mələklərdə artıq insan kimi inkişaf mərhələsi yoxdur. Yəni, məsələn, insan ki, xəlq olunur, sonra buyurduğunuz kimi eləyə bilər, inkişaf eləyərək yuxarı məqama və yaxud da ki, eləyər, aşağı düşsün. Mələklər əncə sabit, nə var, qoydular. Ona görə də Allah vəxti Hazreti Adəmi yaradırdı. Mələklər dedilər ki, ətəcəlu fiyhə mən yufsid, ətəcəlu mən yufsidu fiyhə və yasfikuddimə. Aya sən xəlifə eləyisən, o kəsi ki, qan tökəndir və fəsad ediyəndir. Niyə bu sözü dedilər? Tam agahlıqları yox idi də? Çün insanın əvvəli heyvandır, axırı insandır. İnsan fidandır, ağac olar. Onlarda çün bu hiss yox, bu yox idi. Onlar bilmirdilər ki, bu fidan ağac ola bilər. Allah mutal ismiləri örgətdi. Onlar gördülər ki, o insan dəyişildi. Gördülər, bu yumurta görürdülər, gördülər, cüc oldu. Bir nə var yumurta, lıx yumurta, cüc olmaz. Bir yumurta var, bu bir etapdan sonra cüc olar. Mələklər fəqət lıx yumurta görürdülər. Mərhum Əllamə-i Təbətəvayın bir cümləsi var, buyurur, insan təbiətən heyvandır, fitrətən insandır. Yəni, o ki, aktivdir insan özünə yetişməsə, fitrət qalar fidan. Gərək o yetişə tabu nə ola? İnsanlıq məqamı. İnsanlıq məqamı aktiv ola biləsində. Termində, fəlsəfi termində deyərlər, bilfeyl ola, yəni aktiv ola. O olmasa, elə istedad formasındadır, mümbit formasındadır, torpaq formasındadır. Onlar görürdülər, insan bu cürdür, yumurta görürdülər. Özlərinin həyatında da nə mənə yoxdur? İnkişaf. İnkişaf deyir, hə, budur da. Elə bu cürdə qalar. Bu cürdə qalar.
Allah dedi, yox, bax, bu ayrı bir odel varlıqdır. Hı-hı. Belə bir varlığın deyəsən yox idi. Görmüş. Bu forma heyvanlıqdan çıxsın mələkliğa, mələkliqdən çıxsın mələklərin ustadı olsun. Biz. Bu proses eləyə bilər insanda olsun. Biz. Nə heyvanda bu proses var, nə mələkdə bu proses var, nə cansız varlıqda. Ona görə qane oldular mələklər. Hı-hı. Gördülər, hə, bu varlıq bizim bizə oxşamır. Biz ayrı modeluq, biz inkişaf, bizdə yoxdur inkişaf prosesi. Bizdə fidan ağac prosesi yoxdur, bunda vardır. Ona görə ustad, insanın bu cür ki, buyurduğunuz ki, insan eləyə bilər, indi o fidanı eləyə, ağac eləyə, inkişaf eləyə və yaxud da ki, lap aşağı düşə. Bunun səbəbi ustad, yəni insanda həm ağlın və həm nəfsin olmasına görə ola bilərmi ki? Yəni, insanda bəli, bu ikisi də olduğuna görə insan, bəli, məsələn, hətta mələkdən üstün məqama çata bilər. Çata bilər, insan üçün bir tərkibdir da, bəli, həm heyvani hissələr var, həm mələk hissələr var. Bəli. Bunların isim qarışıqdır. Bir ayrı bir varlıqdır ki, qarışıq mən ifadə işlədim, tamaşaçılar, əziz izləyicilər, aydın olsun. Bəli, qarışıqdır da, yeni bir müstəqil varlıqdır. Bəli. Amma xasiyyət baxımından o heyvani xasiyyətlər də var, mələk xasiyyətlər də var, hətta mələkdən yuxarı xasiyyətlər də var. Çox şükür, Allah razı olsun ustad. Ustad, və digər sualımız budur ki, bu inkişaf və ziyan barəsindəki, xüsusən bunlar da barəsində zəhmət olmasa danışardınız ki, yəni insan inkişaf yəni nə, xüsusən yəni nə, zəhmət olmasa biraz bu haqda da inşallah məlumat verərsiniz. Quran bəzi ayələrdə buna toxunubdur. Bəli. Quran buyurur, ticarət edin. Bəli. Həl ədullukum ələ ticarətin tunciikum min əzabin əlim. Sizi biz yol göstərin bir yolu ki, sizi dərdli əzabdan nəcat versin. Bir ticarət eləyim. Ya Quran deyir, ulayka ləzin əştərə və zəlalətə belə odur. Bunlar aldılar. Quran almaq və satış bəhsini gətiribdir. Nəyi alırlar, satırlar? İnsan nəyi alır, nəyi satır? Bazarda aydın insanın malı var, alır, satır. Bəli. Amma bu xəsarət rüşd bəhsi, inkişaf və gerilik bəhsi, o vaxtı ki, gələk deyək, insan bizə satır, ucuz satır, ziyana düşür. Bəli. İnsan bizə də dəyişir, ali bizə adından qazancır. Quran əcibdir. İqtisadi terminləri mənəvi aləmdə də işlədibdir. Yəni, bizim iqtisadi terminlər biri ticarətdir. Bəli. Quran bunu gətirib, mənəvi deyir, ruhun da ticarət edir. Yəni, cisimlə yanaşa da ruhun ruh da özünün ticarət. Da ticarət. Cismin yanaşı, yəni, bəli, malın da var, eşdə, çöldə, məsələn, meyvəm vardır, maşının var, onlarla da əlveririz. Öz ruhun da ticarət edir. Quran ticarət. Bey sözü. Bəli. Müştəri sözü. İnnəllahə iştərə minəl müminin. Allah möminlərdən alır. Ya deyir, bəzi adamlar zəlaləti alırlar, hidayəti verirlər, gedir. Pəs Quranda alış-veriş bəhsi təkcə iqtisadi sahədə işlənməyibdir. Onunla kənə, o da bəzi ayələrdə var, məsələn, əhəlləllahul bey, Allah alveri qol çəkibdir, insanlar gəsinlər, alverirlər. O iqtisadidir, amma bu ayələr ki, var, oxudum, bunlar mənəvi ayələrdir. Deyirsən, ruhun da ticarət edir. O ticarətin səbəbində ya xəsarətə düşür, ziyan eləyir, ya inkişaf eləyir, rüşd eləyir. Quranın termini rüşddür. Yəni, inkişaf eləyir, dirçəlir. Ya, bu mənəvi dirçəlir. Mənəvi dirçəlir. Bəs bu görsədir ki, bir sıra insanlarda sərmayələr var, sərmayələrin kənarında tacirlər var, insan onlarla alver eləyir, bəzi ilə alver eləyəndə ziyana düşür, bəzi ilə alver eləyəndə yox, qazanır. Bu, bir dənə Quranın ayələrinin nəticəsidir ki, sən innəl insan ləfi xosur. İnsan özü xəsarətdədir. Maraqlı daha demir, innə maləl insan. İnsanın malı, insanın maşını, insanın milki, insanın özü. Özü ucuzlaşır. Özü qiyməti yenir əşayə. Baxın, bir insan fitrəti var. Bu qiymətin yendirir əşayə bəzən. Fitrətini ayaqlayır. Vicdanını ayaqlayır. Bu qiyməti yendir əşayə. Bəzən bir sıra insanlar var, Quran deyir, heyvani dərəcədə yaşayanlar. Vəhşi insandılar elə bir.
Uşağa da rəhm eləməzlər, böyüyə də rəhm eləməzlər. Görürsən, 40 min nəfərdən çox uşaq öldürür. Bu, da insani aləmdən düşüb dəşayə. Nəinki, hətta heyvan, ustad, heyvandan da aşağıdırlar da bunu. O da heyvanda, Quran deyir, heyvandan da aşağıdırlar, bəli. Bəlhum əzəl, onlardan da aşağıdırlar. Əlbəttə, insanın heyvanlığı, o heyvanların heyvanlığı ilə fərqi var. Onlar heyvandılar. Zaten uzurdular. İnsan, eyni haldaki insanda heyvani hissiləri var. Bu daha pis. Bu ayrı modeldir. Bu öz mahiyyətini, öz varlığı, fitrətini öldürməkdir. Həqiqətini ayaqlamaqdır. Hər halda bu xəsarət və inkişaf bəhsi bir cürdür. Ki, insan ticarət edir, sərmayələri vardır. Bu sərmayələr də uduzur. Siz çox gözəl, Allah razı olsun, həqiqətən çox gözəl nöqtələrə, məqamlara toxunursunuz, Allah sizi salamat eləsin. Bəs ustad, başqa bir sual da yaranır ki, o ki, buyursunuz insanın sərmayələri, bəs yaxşı insanın sərmayələri nədir? Ki, insan necə eləməlidir, hansı sərmayələri belə deyək, indi bizim bu lori dinlədiyiz, hansı sərmayələri yatızdırsa ki, qazanc eləyər, hansılar eləsə ziyan eləyər, zərər eləyər. İnsan... Daxilində bir sıra sərmayələr var, birini işarə elədim, biri fitrət. Fitrətin insan deyək, dirçəldi. Bəzən insan fitrətini dirçətmək əvəzinə geriləşdirər. Fitrətini söndürər, fitrətini aktivlıqdan azaldar. Görsən, insan dünənəcan vicdan işləyirdi. İndi də vicdan işləmir. Quran öyür deyir, ha, buyur, Ulaikəlləzinə iştərəvü zəlalətə bilhuda. Bunlar nəyi aldılar? Zəlbə. Azqınlığı aldılar. Əvəzində nəyi verdilər? Hidayət. Hidayət burada. Çöl hidayəti deyil. Daxili hidayət. Yəni fitrət. Fitrətini verdilər, azqınlıq aldılar. Mən buna bir misal vururam. Görürsən, sən bir alma satsan, gedirsən bazarda, ağ almaların deyil, satırsan. Bir nəfəsə alladır. Deyir ki, qırmızı alma verəm belə və görünə qəşəkdir. Sən de, almanın qabınığına baxsan, alırsan. Gətirsən, evə görürsən, hamısı qutdudur. Saf ağ almaları o verdin, əvəzində nə məcəldi? Qurtdan. Deyir, insanlar bəzən bücür alı verirlər. Saf fitrətlərini, sağlam fitrətlərini, vicdanlarını, təvazu hissilərini, insanpərvərlik hissilərini, insanlara nisbət duyğu və atifə hissilərini satarlar. Çevirər bu insan nəyə alarlar? Əvəzinə insanlara kin alarlar, əvəzinə xəbasət alarlar, həsəd alarlar, insanlara nisbət rəhimsizlik alarlar. Bu ki, rəhm edəmir insan, hər heç nə vecinə dəyi uşaqdır, qadındır, qocadır, cəvandır, öldürür. Bu haman budur. Ulaikəlləzinə iştərəvü zəlalətə bilhuda. Pəs birinci sərbayə nə mənədir? Fitrətdir. Fitrəti insan bəzən bücür yendirər aşağıya. Yəni, özü özəliyinə körləyər. Özün sərmayə, ucuzlaşdırar özünü. Fitrət yenir aşağıya, yəni özü ucuzlaşır. Daha çevrilər daşa. Quran deyir, bəzi insanlar daşdılar. Ola ikə kəl hecarə. Bəl əşəddu qəsbətən. Əsən ondan da bərk olanlar. Daşdan da bərk olanlar. Sonra davamında deyil, daşın iki də xüsusiyyəti var. Bəzi insanlarda o xüsusiyyət də olmaz aslan. Daşlar bəzi dağlarda geçsin, görəsən, içindən bulaq çıxır. Bəli. Daşın içindən. İçindən gəlir bəzi. Bəzən də daş, görəsən, dağdan, məsələn, küləy əsir, daş gedir aşağıya. Yəni, yəni, bəzən daş köldən ya eşikdən təsir götürər, ya içəridən təsir götürər, ya köldən. Bəzi insanlar o qədər özlərini yendirərlər aşağıya. Nə içərilərini təsir verər bilələrinə, fitrətləri ölər, köldən də quraqları çarılar. Yəni, hər tərəfdən özlərini... Eşikdən nə peyğəmbərlərin sözünü eşitərlər, nə alimlərin sözünü eşitərlər, nə haqq sözü eşitərlər, bu eşikdən pərdə qalar. İçəridən də fitrətlərini yendiriblər aşağıya. Da fitrət sönübdür. Bu insanlar artıq... Bu daşdan da bərkidir. Niyə? Allah ayədə subutun deyilir. Deyil üçün, daşdan bəzən su çıxar, yəni bulaq gələr, içəridən bəzən təsir. Bəzən görsən, daş içəridən təsir götürür. Bəzən köldən də külək mümkün təsir edir. Bu adamlara heç nə təsir edəməzdir. Qapıları bağlanıbdır. Pəs bir sərmayə insana
Fitrətdir, bəzən bir cür öldürər insanı. İkinci sərmayə ki, Quran deyir, ağlıdır. İnsanın ağlı böyük sərmayədir. Ağlı yolu görsədər, ağlı subut verər insana, ağlından insana haqqı batildən ayırar. Bəzən insan ağlı qoyar kənara, təəssübuna baxar məsələyə. Açqı qoyar. İstər, məsələn, qovm təəssübüdür, rəng təəssübüdür, dil təəssübüdür, nə təəssübüdür, təəssüblər insanda tayfa təəssübüdür. Bunlar qoymaz insan neynəsin? Haqqı görsün. Ağl, Quranın, mən bir yerdə bir bəhs edirdim, Quranın hidayəti barəsində. Quran hidayətə sən nə cür başlayıbdır, insanı nə cür istəyir hidayət eləsin? İnsanın hidayəti, əvvəli budur ki, insan ağıllı olsun, sonra tohid. Ağıllı yana mənə? Yəni, hissiyyatına baxmasın məsələyə, subuta baxsın. Bu məsələnin subutu budur. Biz ki, deyiruq, Allah var, subutu budur. Deyiruq, Peyğəmbər inanırıq, subutu budur. İmamları inanırıq, subutu budur. O da söz danışanda subutla danışsın. Subutla o insan ki, həyatı ağıllı ola, o yolu tapar. O insan ki, ağlı qoray kənara, cümanla yaşaya, həvəsinə yaşaya, bu hidayətdən məhrum olar. Pəs birinci, ikinci insana sərmayədə ağlıdır. Mənə ağlı veriblər, sözləri araşdıram. Ağlı verimlər həzadə, hissiyyatımla baxam, bundan xoşum gəlmir, bundan xoşum gəlir, mən belə yaşamaq istəyirəm, belə yaşamaq istəyirəm. Bu düzdür, düzdəyi. Sual gəhib cülo, bu düzdür, düzdəyi. Bunun subutu var, subutu yoxdur. İnsan ağlı aləminə atılsa, yavaş-yavaş haqqı tapar. Həqiqətən, ustad, gözəl nöqtəyə işarə etdiniz. Elə biz yaşadığımız həyatda da bu kimi şeyləri çox müşahidə edilir. Məsələn, buna bir misal çəkək, elə bəzi namaza gələn insanları, o insan ki, araşdıraraq, dəlil, subutla İslamı qəbul edir, ya məsələn, haqqı qəbul edir, artıq bunu öz yolundan döndərmək qeyri-mümkündür. Çünki bu, ağılla buyurduğunuz kimi, haqqı cavab tapıbdır. Və bunun üçün artıq məlumdur. Amma bəzi insanlar ki, görmüşük də müşahidə edir, bir növ hissləri ilə gəlir, məsələn, namaza, İslamı qəbul edir, artıq bu dəlil subutla gəlməyibdir. Görür ki, bir dənə şübhə ilə yoldan alır. Ona görə ağlın böyük neymətdir. Hətta bəzi hədislərdə var, ilk məxluq ağlıdır. İlk məxluq ağlıdır. Ona görə ağlın böyük bizə sərmayədir. Ağlı saxlamalıyıq. Digər sərmayələr də vardır ki, vəxt olsunlar. Vaxt, bəlisə, 5 dəqiqə vaxtımız var. İnsanın bir sərmayəsi də ömrüdür. İnsan ömrü də sərmayədir. Biz bəzən ömrümüzi gündəlik həyatda qutarırıq. Baxın, iki cür insan yaşayır. Bir, şaqulu yaşayır. Yəni, bu şaxədən, bu budaqdan o budağa. Vaxtını məşğul eləsin. Məşğuliyyət formasında yaşayır. Məsələn, darıxmasın. Həyatı darıxmasın. Dünyada da bundan istifadə edilir. Görsən, bir televiziyon var, bir şəbəkə var, bir kanal var, insanı darıxmasın, saxlayır. Bu hələ mənfi bir zət də verməsə, yəni bir budur ki, mənfi bir insanın ruhunu zədəliyən, ruhunu xərabliyən, insanı insaniyyətdən yendirən kino verər, bu hələ də verməsə, fəqət elə məşğul edir. Bu cinə xəsarətdir. Bu, eninə yaşamaqdır. Günah da olmasa inkişaf deyil. İnsan İslamda inkişaflı həyat sürən insandır, varlıqdır. Üzü yuxarı getməlidir, nə ki eninə? Eninə yox. Eninə yəni özü məşğul elə. Bihudə işlər də yəni. Bihudə yox. Faydası olmuyor, o kişilərin inkişafını. Bəzən də mənfi. Daha da aşağı. Bəzən də bir cür qalmaq. Ona görə hədislərdə vardır ki, Peyğəmbər Əsələm buyurur, kimin dünəni büyündən bərabərdə uduzub. Yəni bu eninə. Dünəni büyündən yaxşıdır, bu Allahın rəhmətindən uzaqlaşıbdır, lənətinə gəlib. Yəni gedib əşəmək. Bəs məlumdur, üçüncü bir həyat da vardır. Nə dünəni büyündən bərabər, nə dünəni büyündən üstün. Dünəni büyündən əşəmək, büyün üstün. Çün bir addım gedib qabağa, ömründən faydalanıbdır. Ömr bir sərmayədir bəşərə. Ki Allah-u Mütəal insanın ixtiyarında qoyubdur. Ta dünyada insan inkişaf eləsin. Əl-fürsətü təmurru mərrəs-səhab. Əmir-ül-Müminin buyurur, fürsət
bulut kimin gedir? Yəni, indi başın, hədi. Yarım saatdan sonra görsən də yoxdur. Ömür bürürdü insan. İmam Hüseyin ə.səlamın bir hədisi var. Buyurur ki, yəbnə adəm. İnnəmə əntə əyyamun. Kulləmə məzə yomun, məzə bəzuk. Adəm oğladı. Sən günlərdən ibarətsən. Sən istəsə ox, hesablayaq günlərsən. Hər gün gedir, bir hissən gedir. Nəyin sən qalısan? Belə də ki, bir gün getdi, sən cinə qaldın. Bir hissən getdi. Eyni buz kimin ki, günün qabağında qoyasan, günəşin qabağında, hər an ki, günəş ona saçır, biyaz nə olur? Əriyir. Balacələşir. İnsan da cürdür. Ömrü insanın varlığındandır, sərmayəsidir. Bəzən biz ömrümüzü dayandırırıq, inkişaf olmaz. Ona görə Quran iki cür ölümlə danışır. Deyir, bəzilər ofoqi ölərlər, bəzilər şaqul ölərlər. Bu da ayrı bir formadır. Ofoqi ölən tabutda gedər qəbristanlıq. Şaqul ölən nəfəs çəkə-çəkə ölər. Nəfəs çəkir. Ayaqları da yeriyir, xorək də yeriyir, amma da inkişaf edəmir. Yaşayan ölürlərdə. Yaşayandı. Əmirul Müminin buyurur, fəhuva ben yetul əhya. Bu, dirilərin içində ölüdür. Quran da bunu ayrı ifadə ilə işlədir. Ona görə, ömrüdə bir böyük sərmayədir. Biz ömrün dəyərin bilək, ləhzələrin, saatlarımızın, dəqiqələrimizin, günlərimizin dəyərin bilək. Boşa geçitməyək. Çün bu ömrü bizə bir şərait üçün, inkişafımız üçün veriblər. Yəni, əbədi dünyada ömrümüz yoxdur. Bu ömrü bir vaxta qədərdir. Kullu nəfsin zaiqətul mod. Hamı bu çöçəcəkdir. Vəxti çöçəcəksən, bu müvəqqət ömrü sənə bir fəzadə atmosferdir. Burada özü inkişaf elətdirəsən. Bu ağac eləyəsən, fidanə. Müsbət bir meyvələr verdirəsən. Quranın terminində fəlaha çatdırasan. Quranda bir termin var, fəlah. Ləəlləkum tuflehun. Ulaika humul muflehun. Fəlah gözəl termindir. Fəlah yəni meyvə vermək, məhsuldar olmaq. Xristiyan dinində nəcat kəlməsi var. İndi nəcata aparırlar, aparmırlar ayrı bəzdir. Amma İslam ondan böyükdür. İslam fəlahdir. Nəcət yəni oddan qaçmaq. Fəlah yəni yox, inkişaf. Bir yuxarıya çıxmaq. Ona görə ömrümüzü gəyək dəyərin biləx, ömrümüzün gəyək proqramımız olsaq ömrümüzə ta inkişaf edək. Amma nələrdə inkişaf edək, özü də bir böyük bəhsidir. Allah razı olsun, istəyir. Elə vaxtımız tamam oldu. Yəni, indi icazənizlə inşallah ki, əziz tamaşaçılarımızın sualları var. Onları təqdim eləmək istəyirəm. Allah razı olsun, gözəl söhbətinizə görə minnətdarıq sizə. Ustad, birinci sual budur ki, işlərin alınmamasının səbəbini necə bilmək olar? Uzun müddətdir ki, ruzi sıxıntısı var, alınmağı dəqiq olan işlərdə də elə bir maniyələr çıxır ki, işlər uzanır və pozulur. İnsan əvvələn bilməlidir ki, hər zat bunun əlindədir. Yəni, hər işin tamamı şəraiti insan əlində deyil. Onlar bir qismətin də insan Allaha tapışırmalıdır. Özünün zəhmətini görməlidir ha. Özü dəqiq analiz eləməlidir. Mən gördüyüm hərəkətləri görüm. Yəni, insan məsələn istəsə, alver eləsin məsələn. Gərək dükkanın təmizliyə, malını yaxşı mal gətirə, özünün əxlaqını xoş eləyə, saatını nəzmili açan, nəzmili bağlıya, insanlarla geçinə, bütün zatlar, bunlar insanın əlindədir ki, müştəri yıxsın. Amma Quran deyir ki, qəlbi mənimdir. O da mənə təvəkkül elə. Ki, qəlbləri yönəldim nəyə? Sənə tərəf. O da sənin əlindədir. Sən insanların qəlbinə malik deyirsən. O qəlbi mənimdir, qəlbi eşimindəyir. Yəni, belə deyirsən, sən zahiri Sən zahiri görüntülər gör, o əlində gələn işləri gör, o hissəni də Allaha təvəkkül elə. Cibil Allah Rəbbid aləmə. Ona görə insanın iki də vəzifəsi var. Bir vəzifəsi əqlinə, məşvərətinə, təcrübə ilə, bu insanın tarixi təcrübələrinə görə bu işi nə cür görədilər?
Ona fakat tevekkül edemiyor. Aha. Bu işi görüyor. Yani dedim de müşteri yıkmağa neyden. Sonra bilir ki bunlar hamısı zahiri meselelerdi. O da olmalıdı. Ona göre bir hadis var. Deyir ki, vakti devevi getirirsen bir yerde, mesela dayanırsan, dedesen, iş görürsen, devevi bağla, sonra tevekkül edin Allah'a. Neyince devevi bırak, Allah'a tevekkül edin. Yok, heyvanı bağla bir yerde ki kaçmasın. Bəli, mümkündür sən bağlayasan, bir ayrı bir forma gələk, uğurlayalar, qaçalar. O ayrı bir bəhs. Sən öz işivi o qədər ki, əlindən gəlir, cücün var, görməlisən. O ikinci sən də Allaha təvəkkül. Yəni, sən müqəddimələri gör, ilkin mərhələni. Digər də Allaha təvəkkül edə. O qədər ki, sən də əlindən xaricdir. Allah razı olsun, sizə çox gözəl. Ustad, digər sual budur ki, salam aleykum, ibadət, zikir, dua, Quran oxumaq hər şeyi edib də qəlbi yenə tam aram olmamağın səbəbi nədir? Yəni, sual budur ki, yəni, Quran oxuyur, zikir eləyir, hər bir şeydir, amma yenə də qəlbi aram olmur bu insanın. Birinci məsələ budur ki, insan gələk Allahı tanıya. Zikri deyə, amma zikri Allahı tanıyandan sonra. Mən zikri deyirəm, bəzən heç bilmirəm Allah yanı mənə. Mərifət ilə bir yerdə zikr olmalıdır. Bəli. Pəs zikr və mərifət, Quran oxumaq və mərifət. Biz düşüncəyə də cəh əhəmiyyət verək, tanımağa da cəh vəxt ayıraq. Biz Allahı tanımalıyıq, sonra Allah səsləyəndə bilək kimi səsləyirik. Allah, mən bir məsələn ərz edeyim də, Allah səbəbsaz və səbəbsuzdur. Yəni, mənə? Həm səbəbləri yaradır. Səbəb. Lər bağlıdır Allah. Eləyə bilər Allah səbəbi yandırsın. Yandı mənə səbəbi yandırsın. Bıçaq nə edir? Kəsər. Eləyə bilər bıçağı nə edəsin? Kəsməz. Necə ki, İsmailin başını kəsməz. Ot nə edir? Yandırır. Eləyə bilər İbrahim yandırmaz. Allahın izni olsa yandırmaz. Pəs Allah səbəbsuzdur. Yani, səbəbsazdır da. Qıfılla qapını açar, kilidlə qapını açarlar. Bəli. Lakin Yusif'in iradəsi ilə açılırdı. İradəsi ilə nə açarını? Yusif iradə edirdi, açılırdı. Yusif'in, İsa'nın iradəsi ilə ölü dirilirdi. İradəsi ilə. Nəfəsi, Məsihaisi var idi. Hər halda, nə istəyirəm deyəm? Allahı tanımaq məni Allaha bağlı eləyər. Daha ya Allah deyəndə biləm nə deyirəm. Zikri deyəndə biləm. Ona görə bir yani insan biraz da vaxt ayırmalıdır düşüncəyə, Allah'ı tanımağa, imana. İman kənarında zikrin faydası var. İmanın zənarında Quran oxumağın faydası var. İmanın kənarında o birisi əməllərin faydası. Çünki o iman olsa imanın əsasında insan görür. İman da nə iləndir? Marif ilə, tanımaqla. Onun üçün biz vaxt mən bəzən əzizlərə deyirəm ki, necə, məsələn, maşın öyrənməyə, 5 cələsə maşın öyrənirsən, ta nə cür sürəsən, bir alimi tap, bir müəllimi tap, ona de, mənə Allah tanıttır 5 cələsə. 10 cələsə Allah şinaslıq, ki Allahı tanıyasən. Lüzumu yoxdur insan filosof ola, ilahiyyatçı ola. Amma öz qədəri qədər Allahı tanımalı. Öz qədəri qədər Allahı tanısa, onda zikr sakitlik verər biləsin. Pəs, mərifət və bu biz əməllər. Bizdə bir söz deyirlər ilə buna uyğun. Yəni, o boğazdan yuxarı olmaya da, o söz ki, məsələn, mən ya Allah deyirəm, o boğazdan yuxarı olmaya. O dediyim söz ki, qəlbdən gələ ki, o təsir. Qəlbdən də o vaxt gələr ki, əqlindən gələ. Tanıyasan, qəlbdə iman yarana, ondan sonra insan bu əsasdır. Yəni, o başda olanları insan gələk qəlbə ötürək ki, o təsir bu insan. Allah razı olsun usta. Usta, digər sual budur ki, salam, sizə təsliyyət ərz edirəm. Ustadı salamlayıram. Quranda İnsan surəsinin birinci və ikinci əvvəldə Allah bizə nə çatdırmaq istəyir? Burada ayən də qeyd olunubdur. Bismillahirrahmanirrahim. Həl ətə aləl insani xinun minəddəhri ləm yəkun şeyən məzkura. Siz birinci ayəni deyərsiniz, sonra ikinci ayəni inşallah. Allah mütəala siz desin ki, bu insan heç idi, sonra var oldu. Belə, insanın əvvəli belə deyil ki, var idi, insan fəxr eləməli deyil əvvəlinə.
Heç idi. Allah bunu xalq eləyibdi. Pəs insan bir ruzqarlarda indi, məsələn, cəvandı, qudrəti vardı, gəncidi, sərvəti vardı, şöhrəti var. Bunu allanmasın. Geç, əvvəli ləm yakın şeyən məzkura. Bir bəzi ailədə var, hesna idi. Bu ailədə var, deyilmiş bir şey də idi. Yəni, məni idi. Yəni, bir bizad idi ki, ada gəlməzdi. Sonra olub bu insan. Ona görə insan bilməlidir, xaliqin tanımalıdır. Bunu o əzəmətə gətirəni tanımalıdır. Bu rəssamını tanımalıdır. Allah razı olsun. İkinci ayında icazənizlə inşallah sizə oxuyum. Bismillah. İnnə xaləqnəl insənə min nutufətin əmşəcin nəbtəlih fəcəalnəhu səmiyən bəsirə. Aman, insanı biz nutufədən yaratmışıq müxtəlif qızatların. Niyə? Ta insan becərsin, imtihan eləyək. İmtihan, bunu da izah edeyim. İnsan şinaslıq bəhslərindən biri də insanın imtihanıdır. Niyə nəmin imtihan? Müəllim şagirddən imtihan alır. Niyə? Bilsin. Ya bildirsin. Allah insana bizdən imtihan alır, ya bilsin, bildirsin. Allah ki, bilir, bizə bildirmək. Bildirmanda nə xeyri vardır? Eləyə bilər, bildirsin də bu vaxtla. İmtihanı Allah müəllimliqdən deyil. Rəbbiliqdan. İdarə edici. İnsan isə becəssin. Nə bildirsin? Yetişdirsin, dedi. O insan fidandı axı. Bəli, bəli. İmtihan eləyir, yəni becərdir. Son insanlar hadisədə yetişərlər. Ta sənin qarşıva hadisə gəlməyibdir, yetişməsən. Hey, mən deyirəm ki, mən çox sağlam adamam. Sən əlim düzdür, oğru deyirəm. Bulanlam olması, hadisiyə salmalılar məni. O hadisədə mən becərilməliyəm. Ki, ya oğruyam, ya sadiqəm, saliməm. Mən təqvalıyam. Sözlərlə baş tutmaz. İnsan bir hadisələrə düşməlidir, o hadisələrdə bu becərir. İnsan yetişir. İnsanın yetişməyinə deyərlər Allahın imtihanı. Allah deyir, biz hamımızı yetişdirəcəyik. İstər tikan olasınız, istər meyvəli ağac olasınız. Nəbtəlik budur. Yəni, sizi bir dana fidan eləmişik, bu fidan yetişməlidir. İmtihan bu mənayədir. Yəni, varlıqda, gərçəkdə insanın yetişməyinə deyərlər imtihan. Pəs o imtihan ki, Quran danışır, bizim dilimizdəki imtihana aid deyil. Ki, biz müəllim imtihanlar tələbədən. Quran deyil, izib təlahu Rabbuh. Rabb imtihan alır. Yəni, Rabbin imtihanı, yəni onu becərdir, onu yetişdirir. Elə bir siz istəyirsiniz bir nəfəri bir sahədə yetişdirəsiniz. Ona, məsələn, bir iş tapışırsınız. Məsələn, oğluva verirsən ki, məsələn, alver eləsin. İstəyirsən bu alver eləmələ nə eləsin? İnkişaf eləsin. Yetişsin də nə cür insan, müştəri ilə nə cür danı. Bunun adına deyilə imtihan. Onun üçün insan hər anda imtihandır. Amma bəzi hadisələr ağırdır. O hadisələr insanı daha çox yetişdirər ya daha çox tənəzzül edir. O da qalıb insanın öz zərfiyyətinə, tutumuna ki, buradan üzü ağ çıxar, yoxsa... İnsanın zərfiyyət o bəhsi insanın iradəsinə qalıbdır. Zərfiyyət. Hər insanda zərfiyyəti yetişmə var. Hər insan eləyə bilər sağlam adam olsun. O var, tutum var amma da. Tutum var. İnsanın iradəsinə qalıbdır. İnsan iradə eləyə sağlam qala. İradə eləməsə, nəfs insana qalib gələr. Burada belə deyək, o sözü gözəl buyurduz. Əgər ağlı nəfsin üstünə qoysa... Ayən davamı da innə xələqnə... İnnə xələqnə insənə min nutfətin əmşəcin nəbtəli fəcəalnəhu səmiyən bəsirə. Sonra davamı nədə? Yox, iki dənə ayən gələk. Sonra buyurur ki, biz innə hədəynəhu səbil immə kəfur və maşa. Biz yolu gözətmişik. Bu insandır bu yolda. Ya küfran eləyər, ya şükür edir. Yaxşı olar istəsə, pis olar. Allah razı olsun, üstad. Üstad, digər sual budur ki, salam aleykum, alverdə malın üstünə nə qədər pul qoymaq olar? Zəhmət olmasa cavablandırır. Onun bir müəyyən bir ədədi yoxdur. Ki, deyək, məsələn, 2% qoyarlar. İnsaf kəlməsi ilə. İnsaf yəni mənə? Yəni, mən bir maliyyə mümkündür. Bu, qonşu şəhərdən gətirmişəm. Qonşu şəhərdən gətirmişəm, daha yol pulunu hesabla. Özümün insafı olan bir az, məsələn, 2% qoysan, 5% qoysan gəlir. Amma bir malda mümkündür, bir ayrı ölkədən gətirmişəm. Onun yol pulu ayrı deyil, gəlir bunun üstünə. Ona görə insafla, o ki, desinlər, bu baha satmır.
Bəli. Həm də ürfə də uyğun olmalıdır, dostum. Digər sual budur ki, salam. Ustadımıza sualım budur ki, niyə zülmkarlar bu dünyada yaxşı yaşayır? Əksinə görürsən ki, mömin çətinliklərlə üzləşir, amma belə deyək də, zalimlar, pis insanlar isə pis yaşayır. Bu, əvvələn düz deyil. Yəni, zalimlər də var ayrı, pis yaşamırlar, yaxşı insanlar da var. Bu, yəni, hər ikisindən də var. Süleyman Peyğəmbər də varımızdı, Firon da varımızdı. Yəni, Xədicə də varımızdı. Ki, Xədicə marlı bir imkanlı bir insanı. Ona görə hər iç qrupdan vardır. O insanın dünya bəhsi, dünya bəhsi. Bir yazı qeydir özünün də çalışmasına, proqramına, özünün də bir sıra düzgün hərəkətlərinə, təcrübələrdən məşvərətlər. Bir yazı ona qeydir, bir yazı da bəli, hər içində də var bir sıra proseslər mənim əlimdə deyil. Bir sıra prosesdə elə varlılar, yaxçı adamlarda da bunun əlində deyil, pis adamlarda da. Ona görə bu umumi söz deyil. Yəni bu buyurduğunuz kimi, yəni insanın özünə qayıdır bir növ. O, bir yazı imtihandır, bir yazı insanın özünə qayıdır. Yəni qayıdır. Umumi söz deyil ki, çası, var, din, möminlər hamısı əziyyətlərlər, o pislər hamısı yaxşı. O cür deyil. Hətta üstəlik, bəziləri deyir ki, məsələn, biz dua eləyirik, məsələn, Allah məsələn, filan şey versin, amma baxsan ki, dua eləyir, amma duaya uyğun rəftar eləmir. Bəli. Dua eləsən, sən ki, duanın müqəddiməsi olur, özün də bir iş görəsən. Hədis vardır ki, bəzi dualar qəbul deyil. Neçə dua var? Biri budur ki, bir nəfərin, üzr istəyirəm, xanımısı yaxşı xanım olmaya, bəli, bu da hey qərqiş edir onu. Allah təlağı verib bunun əlindədir. Olmaz bu. Yəni, bu dua qəbul deyil. Bu dua Allah qəbul eləməz. İkinci budur ki, bir insan otur evində, deyə Allah mənə ruzu ver. Allah ruzunu hamıya öhdədərdi, amma deyib tələb elə. Tələb o rızq. Tələb yəni mənə, yəni axtarış. Nə evdə də oturub dua eləmə. Dua yəni Allah mənə kömək elə, o yerdəki ruzum var, o yerə gedib yetişim. Amma oturum evdə Allah mənə ruzu gəti, yox Allah eşimi oturub evində, məcər bu üçün insan Məryəm-i müqəddəs olar, o da bir etapda. Bir etapdan sonra Allah deyir ki, sirkələ. Özündə bir zəhmət çək, ta xurma gəlsin sənə. O sirkələməsiniz, xurmağı da verməyəm. Allah razı olsun usta. Ustad, digər sual budur ki, salam, ustada bir sualım var idi. Müctəhidə təqlid etməyən şəxsin əməlləri qəbul olunurmu? Əgər o əməlləri çəliyibdir, o müctəhidə ki, təqlid eləməlidir. Bəli. Ondan uyğun gəlsə, bəli. Amma uyğun gəlməsə, yox. Aha, yəni, öz zamanəsinin bir ələm müçtəyidi ki, gərək ona təqdir edir. Ondan uyğun gəlsə, bəli. Qəbuldun da düzdür. Çox sağ olun, ustad. Allah razı olsun. Allah sizi hefz eləsin. Suallarımız da tamam oldu. Sonda sizdən bir dua xahiş edərdik ki, həm bizlərə, həm də ki, dəyərli izləyicilərimizə inşallah dua edərdiniz. Allahdan istəyirik. Qurana tanışdığımızı cümbəcən çox azsın. Amin inşallah. Allahdan istəyirik. İnsani dəyərləri tanıyıb, onların həyatımızda tətbiq eləməyə tövfiqim versin. Amin. Zalimlərin zülmlərini özlərinə qeytərsin. Amin. Bu şəhidlər içi şəhid olurlar. Xüsusilə mücahidi şəhid Seyid Həsən Nəsrullah. Allah bunun ruhun alidir, ən ali dərəcələrdə qərar versin. Amin. İnşallah. Çox sağ olun, ustad. Allah razı olsun sizdən. Təşəkkür edirik. Çox həm gözəl söhbətinizlə, həm sualları gözəl şəkildə cavablandırdınız. Allah sizi salamat eləsin, minnətdarıq sizə. Çox sağ olasınız. Bəli, hörmətli izləyicilər, bugün də bir verilişimizin sonuna çatdıq. Təəssüflər olsun ki, vaxt məhdudiyyəti olduğuna görə dəyərli ustadımızın söhbətlərindən bundan artıq faydalana bilmirik. Həqiqətən, ustadımız həm gözəl söhbət etdi, həm də ki, siz əzizlərin suallarını gözəl şəkildə cavablandırdı. Allah Teala ustadın elminə, ömrünə bərəkət versin. Sizləri də, bizləri də həmişə haqq yolunda sabit qədəm qərar versin inşallah. İndi isə sizlərlə sağollaşırıq. İnşallah gələn verilişlərimizdə görüşənə dək sağ olun, salamat qalın.